Müasir Azərbaycan gəncliyinə salam. Deyirlər, baharı gərək xoş əhval ruhiyyə ilə salamlayasan ki, ilin uğurlu və düşərli olsun. Elə biz də bu günümüzü maraqlı söhbətlərlə və musiqi ilə keçirəcəyik. Ənənələrdən və müasirlikdən danışacaq. Türkay, xoş gəlmisən. İlk olaraq bu gözəl ifaya görə sənə təşəkkür edirəm. Sənə inandırım ki, səsində bir məlahət var ki, sanki köhnə bir konsertlərin, musiqilərin lent yazısıydı ki, dinlədi. Həqiqətən çox məlahətli səsin var. Elə başlayaq sənin bu sənəti seçməyindən. Bax, muğamla başlamısan, amma eyni zamanda bəstəkar mahnılar da ifa edirsən. Muğam ifa etmək, biraz deyək ki, gənclərin damarını tutmaq üçün yəni kifayət deyil. Yəni, indiki gənclər daha çox pop, rock, estrada dinləyirlər, sevirlər. Bax, sən bu cür çətin yolu seçmisən. Bu yolda ümumiyyətlə təriflər çox eşidirsən, tənqidlər çox eşidirsən. Çünki bizim dinləyicilərimiz, yəni bu cür muğamlarımızı gənclərin ifasında tam olaraq hər bir halı ilə bəyənə bilmirlər. Çox sağ olun. Tərif üçün minnətdaram sizə. Belə deyim də, dediyiniz kimi indi gənc nəsil çox da muğama üstünlük vermir. Amma az da deyilik. Muğamı sevən gənclərimiz də az deyil. Ustadlarımızdan iradlarımızı eşitmək, belə deyim də, bizim borcumuzdur. Biz o iradlarla böyüyürük, biz o iradlarla daha da mükəmməl ifalar göstərməyə çalışırıq.
Türkay, bax, xalq artistimiz Mənsum İbrahimovun tələbəsisən. Yəni, bu sənin üçün təbii ki, məsuliyyətli bir işdir, amma maraqlıdır. Yəni, sən ustadını seçmisən, yoxsa ustadın səni seçib? 2009-cu ildən, belə deyim, mən Mənsum İbrahimovun tələbəsiyəm. Sənətdə mənim üçün ideal olan bir xanəndə, bir müəllim, bir insandır Mənsum müəllim və ilk olaraq, belə deyim, mən onu seçmişəm. Yəni, mən o insanın tələbəsi olmaq istəmişəm. Və olmuşam. Bəli, olmuşam. Amma bir müddət keçəndən sonra artıq ustad özü tələbələrin arasından seçir birini. Düşünürəm ki, sən də seçilmişlərdənsən. Çünki bəli, səni Muğam yarışmasından biz tanıyırıq. Bəli, 2015-ci ildə 5-ci televiziya Muğam müsabiqəsinin 6 finalçısından biri idim. Çox, belə deyim, əzablı, əziyyətli yollardan keçdi o müsabiqə aylarında, amma deyim, o ustadların qarşısında çıxış eləmək çox çətin bir şeydir, həm də məsuliyyətli bir şeydir. Belə. Türkiyə açığı ilk ifanı səndən eşidəndə biraz yaxşı mənada təəccübləndim. Çünki muğam ifaçısısan, düşündüm ki, bizim üçün muğam ifa edəcəksən, amma gördüm, yox, bəstəkar mahnısı ifa etdin. Maraqlıdır ki, yəni bundan sonra ola bilər ki, yəni Türkiyə deyək ki, muğamdan uzaqlaşıb estradaya yönəlsin, ümumiyyətlə diqqətini başqa bir janra yönəltsin. Mən 2011-ci ildə Xalq Ulduzu müsabiqəsinin iştirakçısı olmuşam. Xalq və bəstəkar mahnılarına belə deyim, sevgim o məhz oradan yaranıb. Zənnimcə ikisi də daha yəni alınır məndə. Və tək muğamla kifayətlənmirəm. Caza da qulaq asıram, roka da qulaq asıram, xalq və bəstəkar mahnılarına da qulaq asıram və mənim çox yaxın dostlarım var. Mən hal-hazırda o insanlarla işləyirəm. Nurlan Cəfərli və Elvin İbalı. İkisi də gənc müəllimdirlər. Onlarla, belə deyim, hal-hazırda yeni bir layihəmiz var. Metal musiqi ilə caz üslubunda belə sırf kökümüz olan muğamı körləmamaq niyyəti ilə, yəni ona dəyməməklə yeni bir iş haqqında, belə deyim, üzərində çalışırıq. Türkiyə açığı təəccübləndim, çünki cazla muğamı sintez edən gənclərimiz var, onların ifasını eşitmiş, amma metal, caz və muğam, yəni üçü bir arada necə olacaq? Çox maraqlı olacaq və bu sevgini də məndə yaradan məhz Nurlandı, mənim tarzənimdir, çünki o daha çox meyillidir o üsluba, dəyişikliyə və belə deyim, baxdıqca, dinlədikcə gördüm də ki, çox maraqlı alınacaq. Zəhnimcə, çox gözəl alınacaq. Bax, məlumatların arasında qeyd etmişsən ki, yəni, istəyin elə xalq musiqisini, muğamın əsasını, kökünü saxlamaqla ona yeniliklər qatmaqdır. Yəni, bu yeniliklər deyəndə yəqin ki, elə bunlar nəzərdə tutursan. Bəli, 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 bunlar nəzərdə tuturam. Ümid edirəm də çox yaxşı bir iş ərsəyə gətirəcəyik dostlarımla bir yerdə. Türkiyə, səndən gəl onda ikinci ifanı eşidək, sonra söhbətimizə davam edərik. Eşidək. Şiirlər
dərindən qırılmaq bilməyən bir ahəng alır gülkü şeirlərin gülüşlərindən qırılmaq bilməyən bir ahəng alır cahan küs olmaya bir bağça bağdır burada rəvamıdır gülmədən ölmək yazıq o şəxsə ki qara qabaqdır Nə qədər yaraşır insana gülmək Yazıq o şəxsə ki qara qabaqdır Nə qədər yaraşır insana gülmək Türkiyə təşəkkür edirəm. İkinci ifanda həqiqətən çox gözəl idi. Elə bax, bu cür gözəl repertuar seçimində sənə kimlər kömək edir? Mən özüm də yəni mahnılarımızı axtarıb araşdırıram. Amma ən çox köməyi Tarzənim eləyir. Dediyim kimi gənc müəllim Nurlan o kömək edir. Yəni onunla bir yerdə daha çox şeylər axtarıb, mahnılar axtarıb maraqlanırıq. Bax elə deyirsən ki, ən çox yeniliklər etməyə Nurlan mənə kömək edir, dostun kömək edir. Bəs bu yenilikləri birləşdirib bir albom şəklində təqdim etməyi düşünürsünüzmü? Yəqin ki, zamanla. İnşallah fikrimizdə var. O zaman tez gəlsin, əminəm ki, uğurların bol olacaq, nailiyyətlərin çox olacaq və biz səni yenidən burada görmək istəyirik. Çox sağ ol. Çox sağ ol. Başqalarından fərqlənməyi, göz qabağında olmağı kim arzulamaz ki? Amma istəmək azdır, çalışmaq da lazımdır. Magin növbəti qonağı məhz belə gənclərdəndir. İstedadlı və çalışqan. Onu sizə məmnuniyyətlə təqdim edirəm. Mircabbar Mirbabayev. Onu həm aparıcı, həm müğənni kimi tanıyırıq. Ümumiyyətlə, Mircabbar çox fəal bir insandır. Yeni mövzular, yeni mahnılarla daim gündəmdədir. Komanda ilə işləməyi bacarır. Mircabbarın tamam başqa, müstəqil yolu var. Mircabbar, xoş gəlmişsən. Sən necə təqdim edim? Müğənni yoxsa aparıcı? Təşəkkür edirəm, çox sağ olun. Həm aparıcı, həm müğənniyəm təqdimat isə onu sizə bıraxıram. Necə sizə xoşdursa elə təqdim edin. Bax, elə tələbəli illərindən başlayaq. Çox fəal gənc olmuşsan. Şən və Hazır Cavablar Klubunun üzvü. Eyni zamanda ifaçılıqla məşğul olmuşsan universitetdə və yaxud digər yerlərdə baş verən tədbirlərdə daim çıxış etmişsən. Ümumiyyətlə, vaxtı necə idarə edirdin ki, bütün bunları çatdırırdın? Əslində, sözün düzü mənim bu musiqi ilə məşğul olmağım demək olar ki, 17 yaşından başladı. Ali məktəbə daxil olduqdan sonra səsim olduğunu yəni hiss etdim, konsertlərdə ifa eləməyə başladım. Düzü, onda heç ağlıma gəlməzdi ki, mən nə vaxtsa artıq musiqi ilə bağlı ciddi irəliləməyə başlayaram. Universitetdə baxmayaraq ki, konsertlərdə ifa edirdim, hətta universiteti bəzi yarışmalarda da təmsil edirdim. Amma hələ də mənim ağlıma gəlməz ki, nə vaxtsa mən bu sahədə ciddi, yəni məşğul ola bilərəm. Görünür, qismət beləymiş, baxmayaraq ki, ixtisasım müəyyən qədər ciddi ixtisas olsa da, beynəlxalq münasibətlər ixtisası olsa da, bugün qismət musiqiyə, incəsənətə yönümlü oldu. Ümumiyyətlə, seçdiyin sahə elə bir sahədir ki, daim nəsə yenilik tələb edir. Yeni janrlar olsun, yeni nələrsə qatılmış, sintezlər və yaxud digər bir şeylər həm tərz olaraq, həm daim tamaşaçıların önündə yeni olmalısan. Yəni, Mircabbar bu yenilikdən geri qalır, yoxsa qatıla bilir, irəliyə bilir bu yeniliklə? Mircabbar bu yeniliklərdən geri də qalmır, amma hələ ki, tam istədiyinə də çatmayıb. Arzularım var təbii ki, bu istiqamətdə. Sözün düzü bir çoxları bəlkə də bilmir. İndi bu elişə baxanlar deyər, görəsən bunun arzuları nə idi? Çoxlarından gizli ürəyimdə arzular var ki, hansı ki, bəlkə də bir çoxları bilmir, amma özüm irəliyirəm ona doğru. Və xüsusilə bu sənətdə yeni mahnılar üzərində işləyirəm, bəli. Və birini də artıq sizin elişdə ifa edəcəm. Çox məşhur bir musiqidir, baxmayaraq ki, ifa olunmuş musiqidir. Amma düşünürəm, bizim ölkədə də hələ ki, mən bunu ifa edən görməmişəm, sözün açığı. Nailə Mirməmmədli bizim gözəl bəstəkarımızla. Mən artıq belə bir neçə mahnı var. O mahnı üzərində işləməyə çalışacağım, başlayacağım və qismət olsa onu tamaşaçılara təqdim edəcəm. Gəli onu birinci ifanla başlayaq, daha sonra söhbətimizə davam edərik. Как кино, можно в ней нажать паузу, постоять и пойти вперед, но нельзя жизнь прожить заново. Мы сходимся и расходимся, мы ищем свои берега, а ночью глотаем бессонницу,
бокалом густого вина. Мы ищем друг в друге спасения, но пьем мы друг другу кровь. Такое вот несовпадение, опять не попали в любовь. Все узнать наперед, и в любви не бывает советчиков, как в рулетке везет, не везет, так и в жизни то чет, то нечет. Мы сходимся и расходимся, мы ищем свои берега, а ночью глотаем бессонницу с бокалом густого вина. Мы ищем друг в друге спасения, но пьем мы друг другу кровь. Такое вот несовпадение, опять не попали в любовь. Такое вот несовпадение, опять не попали в любовь. Мы сходимся и расходимся, мы ищем свои берега, а ночью глотаем бессонницу с бокалом густого вина. Мы ищем друг в друге спасения, но пьем мы друг другу кровь. Такое вот несовпадение, опять не попали в любовь. Мы сходимся, мы сходимся и расходимся, мы ищем свои берега, а ночью глотаем бессонницу с бокалом густого вина. Мы ищем друг друга спасения, но пьем мы друг другу кровь. Такое вот несовпадение, опять не попали в любовь. Опять не попали в любовь. Mirca Abbar, sənə təşəkkür edirəm bu gözəl ifaya görə. Elə istəyirəm söhbətimizə sənin digər bir sahədə də fəaliyyət göstərirsən, bu da aparıcılıqdır. Maraqlıdır, bax, aparıcı olaraq, müəllif olaraq sən hansı mövzular daha çox cəlb edir? Aparıcı olaraq həyat mənim şəxsən başıma gələn həmişə hadisələr sürprizlərlə dolur. Necə ki, özümü incəsənətdə görmürdüm. Universitetdə də hətta aparıcılıq belə edirdim. Onu da düşünməzdim ki, nə vaxtsa mən jurnalistika sahəsində çalışaram. Bugünkü günü internet televiziyada çalışıram. Artıq 4 ilə yaxındır. Bir çox layihələr işləmişik və hələ ki, işlədiyimiz layihələrin içərisində mənə yaxın olan sırf incəsənətlə bağlı bir layihə yoxdur. Amma çox ciddi sosial verilişlər, çarxlar hazırlayırıq və bu çarxlarda deyildiyinə görə olduqca çox müsbət qarşılanıbdır mənim aparıcılığımda. Amma hələ də mənim ürəyimdə, hər halda rəhbərimiz də bunu işlər, hər halda mənim ürəyimdə mədəniyyətlə bağlı, sırf musiqi ilə bağlı bir layihə var. İnşallah qismət olsa, mən deyərdim o zaman arzuma çataram. Mirca Abbar, bax, bu qədər dinamiksən, enerjili gəncsən. Sənə ola bilər ki, tam yenə başqa bir fərqli sahədə görə bilək. Yəni, hobbilərin var? Hobbilərim var. Sözüncü, biraz şablon hobbi olsa da, ən çox futbola baxmağı sevirəm. Son illər bir qədər bəlkə də işlə bağlı ola bilər. Həm musiqi, həm aparıcılıq, digər yerlərdə çıxışlar. Kitabdan ayrı düşmüşəm. Əslində, mən kitab oxumağı da çox sevirdim. Son illər kitablardan ayrı düşmüşəm. Amma səyahət etməyi daha çox sevirəm. Maraqlı yerləri, xüsusən rayonlarımızda, bölgələrimizdə o qədər maraqlı yerlər var ki, hansı ki, araşdırılası, hətta onlardan gözəl verilişlər də hazırlamaq olar. Ən çox sevdiyim hobbilərdən biri maraqlı yerləri gəzməkdir. Məkanından, vaxtından asılı olmayaraq. Belə başa düşdük ki, səyahət etmək də ən azından digər sevdiyin işlər qədər maraqlıdır sənə. Bəli, çox. Mirca Abbar, bax, bəs musiqi ilə bağlı hansı yeniliklər bizi gözləyir?
Musiqi ilə bağlı mən hal-hazırda Nailə xanım bir məvəllini də burada salamlayıram. O səs Azərbaycan yarışmasında olmuşdum mən. Nailə xanım da təşəkkür edirəm. Bu yarışmada onun komandasındaydım. Finalacan hətta irəllədim. Bir neçə mahnı var ağlımda və Nailə xanımla da məsləhətləşmişik. O mahnılar üzərində çalışıb, aranjman eləyib yazandan sonra hətta çalışdığım sahədə televiziya olduğuna görə bizim televiziya əməkdaşları da mənə klip söz veriblər. İnşallah o klipi də çəksəm. Onun təqdimatını da hətta edəcəm. Hətta gəlib onun təqdimatını da bizimlə bərabər Mike'da edə bilərsən. Qismət olsa, dəvət etsəz, niyə də yox? Sənə təşəkkür edirəm, Mircabbar. Uğurların bol olsun, yolun daim açıq olsun. Sonda bizim üçün hansı mahnını ifa edəcəksən? Sonda sizin üçün gözəl bir hamımızın bildiyi, sevdiyi badəm şərabla dolu musiqisi. Buyur, dinləyək. Badəm şərabla dolu, sinəm sualla dolu. Nə üçün yazda açır gül payız gələndə solur. Nə üçün bu dünyada xeyirdə şərdə olur. Bir ömür şən olanda o bir ömür qəmli olur. Badəm şərabla dolu, sinəm sualla dolu. Nə üçün yazda açır gül payız gələndə solur. Nə üçün bu dünyada xeyirdə şərdə olur. Bir ömür şən olanda o bir ömür qəmli olur. Düşündükcə bu həyat çətin gələr insana, bu həyat asan gələr düşüncəsiz yaşayana, bu həyat asan gələr düşüncəsiz yaşayana. Badəm şərabla dolu, sinəm sualla dolu. Nə üçün yazda açır gül payız gələndə solur. Nə üçün bu dünyada xeyirdə şərdə olur. Bir ömür şən olanda o bir ömür qəmli olur. Düşündükcə bu həyat çətin gələr insana, bu həyat asan gələr düşüncəsiz yaşayana, bu həyat asan gələr düşüncəsiz yaşayana. Kimisi xoşbəxti var dövlətdə görür, o biri aşiq olur sevgi məhəbbətdə görür. Kimisi övladının gələcəyində görür, kimisi uzun ömür və canı sağlıqla görür. Badəm şərabla dolu, sinəm sualla dolu. Nə üçün yazda açır gül payız gələndə solur. Nə üçün bu dünyada xeyirdə şərdə olur. Bir ömür şən olanda o bir ömür qəmli olur. Badəm şərabla dolu, sinəm sualla dolu. Nə üçün yazda açır gül payız gələndə solur. Nə üçün bu dünyada xeyirdə şərdə olur. Bir ömür şən olanda o bir ömür qəmli olur. Ən qabiliyyətli, ən dəyərli gənclərin görüşdüyü yeganə ünvandır. Fəal gəncləri bir-birinə tanıtmaq, onların dostluq əlaqələrini genişləndirmək üçün buradayıq. Yenə görüşünüzə gələcəyik dostlar, görüşərik.